Sorumuz, mən zəng vururam Tural Tağzadəyə. Tural Tağzadə həm ehtiyatlı olan zabitdir, həm ictimai fəaldır. Görək, Siyəzəndə vəziyyət necədir? Hörmətli rejissorumuz, o kadrları da verin. Salam Tural bəy, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun abi. Sizi Səngər TV-nin canlı yayımından narahat edirik. Sosial şəbəkələrdə paylaşılan məlumatlardan belə aydın olur ki, Siyəzəndə vəziyyət çox da ürək açan deyil, vəziyyət pisdir. Sizin də səhifələrinizdə mən paylaşımlarınızı gördüm. Orada necədir durum? Hal-hazırda yağış, sel, su, hansı kəndlərdə insanlar təxliyə olunur? Zəhmət olmasa bu barədə. Aqil müəllim, düz buyurursunuz. Həqiqətən də Azərbaycanımızın bir çox bölgələrində, o cümlədən də Şimal zonasında, Siyəzəndə vəziyyət acınacaqlıdır. Nəzərə alsaq ki, bizim bir tərəfimiz dənizdir, yəni dənizə yaxın kəndlərin vəziyyəti daha da acınacaqlıdır. Çökək yerlər olduğu üçün misal çəkə bilərəm mən. Göyçə kəndini, hansı ki tamamilə kənd sulara qərq olub. Hal-hazırda ölüm-itim barədə məlumatımız yoxdur. İnşallah tək olmasın. Ancaq istisnalar da yoxdur. Çünki elə bir vəziyyətdir ki, bu dəqiqə heç kimlə xəbəri yoxdur. Yəni, başqa cür anlaşılmasın fikrim. Yəni, cəmaatımız çox ağır şərtlərlə evlərindən çıxardılır. Sağ olsun polisimiz, sağ olsun səhiyyəmiz, sağ olsun ayrı-ayrı fiziki şəxslər, insanlar, hər kəs birləşiblər və əllərindən gələni edirlər ki, kimlərə, yəni cəmaatımıza köməklər dəysin. Xüsusən də Kiçik Həmiyə kəndində vəziyyət acınacaqlıdır. Ataçay deyilən dənizə axan çay öz axarından macərasından çıxmışdır və artıq düşən yağıntıyla birgə çay suları da kəndi vurmuşdur. Vəziyyət orada acınacaqlıdır. Gilgilçay kənd qəsəbəsində də elədir. Yeni kənddə də vəziyyət eynidir. Sərdan kəndi və Dağ kəndləri, Dağ Qutçu kəndi. Həqiqətən də vəziyyət acınacaqlıdır. Allah cəmaatımızı qorusun, Allah dövlətimizə zaval verməsin. Bizim də əlimizdən nə gəlirsə ictimai fəal olaraq maksimum dərəcədə bir faydamız olsun istəyirik. Çox sağ olun, siz də diqqətlə saxlayırsınız bu kimi məsələləri. Borcumuzdur Tural bəy. Orada sosial şəbəkələrdə, yoxsa siz dediniz telefonla danışılanda ki, xüsusi maşınlarla insanlar təxliyə olunur. Şadman maşını. Bəli, mən dedim sizə. Bəli. Bunun görüntüləri də var, paylaşmışam bəzi görüntüləri. Bəzi görüntülər həddən artıq həssas olduğuna görə etik qaydaları çərçivəsində nəzərə alaraq paylaşmadıq. Ekskavatorlarla, cəmaat ekskavatorun qoşunlu evlərindən çıxardılır. Vəziyyət o dərəcə vahimdir. Hətta elə. Hətta elə, yəni bir az gecikmə olsa inanın ki, evində boğula bilər. O səbəbdən də mal-mülkün buraxıb çıxırlar, heç nə götürmədən. Siyəzən rayon Mərkəz Diaqnostik Xəstəxanası, başda Nərgiz xanım olmalı, bütün heyətinə minnətdarıq. Orada cəmaat yüksək səviyyədə qarşını alır, isti geyimlərlə, ilki tibbi yardım göstərilir, psixoloji söhbətlər aparılır onlarla. Bütün heyət hal-hazırda iş başındadır. Mən minnətdaram təbmin rəhbərliyinə də ümumi olaraq ki, yəni əllərindən gələni edirlər. Yəni bizlər hiss edirik ki, cəmaat olaraq ki, polisimiz, dövlətimiz, səhiyyəmiz... Və üzr istəyirəm, bax xəstəxanadan görüntülərdə əziz izləyicilər, Tural Tağzadə orada həkimlərə də təşəkkür edir ki, yəni vətəndaşlara münasibətdə daha çox aktivlidir. Belə vəziyyətdə hamı səfərbər olmalıdır və Tural müəllimin təşəkkürü mən özüm də buradan çatdırıram. Polis, səhiyyə və fövqəladədən də var mı orada? Fövqəladə də təbii ki var. İndi üzürü saysınlar. Onlar, mən adlarını çəkməyə biraz həyəcanlı olduğuma görə yəni çəkmədim. Təbii ki onların da müstəsna xidmətləri var. Onlar da bacardıqları qədər cəmaatımızın yanındadırlar. Əllərindən gələn qədər. Tural bəy, demək hansı kəndlərdədir problem? Əsas problemlər Göyçə kəndidir.
Əsas problemlər Kiçik Həmiyə kəndidir, yəni daha Xəzərlə həmsərhəd kəndlər. Gilgilçay qəsəbəsidir, Yenikənd kəndidir, dağ kəndlərimiz var. Orada istər Sağdan kəndi olsun, istər Dağqutçu kəndi olsun. Bu kəndlərdən millətə yəni böyük zərər ziyanlar dəyib, evlər uçub. Mənə inan zəhlər, yəni durmaq bilmir, videolar atırlar. Fərdi olduğuna görə biz fərdi məsələlərə toxunmuruq da, ümumi götürük bunu. Amma baxıb görürsən ki, mən özüm də orada oldum. Gün ərzində maksimum gəzmişəm. Gözümlə də görmüşəm həmən yerləri. Yəni gözümlə gördüyüm üçün tam əminliklə deyə bilərəm ki, həddən artıq vəziyyət ciddidir. Hələ nəzərə alsaq ki, yaxın yarım saat ərzində deyilənə görə sərt külək və leysan yağışı gözlənilir. Mən üzümü tuturam bizim izləyicilərə xahiş edirəm ki, ətraflarına da desinlər ki, Bakı-Quba yolu həddən artıq təhlükəlidir. Gəlməsinlər, əgər vacib deyilsə səfərə təxirə salsınlar. Həqiqətən də təhlükədir yollar. Aydın. Və siz Göyçə qəsəbəsi dediniz, Göyçə. Hansı qəsəbədə o xəstəxanaya yaralı aparıblarmı? Ümumiyyətlə orada yaralı belə bir söhbət olub mu sosial şəbəkələrdə? Bəli, var, amma dəqiq rəsmiyyət olmadığına görə biz yəni tam dəqiqləşmə məsələsi var da, o barədə mən fikir bildirmək istəmirəm. Yəni o daha detallı, çünki bu araşdırma mövzusu ola bilər, bizlərin deməyi düzgün çıxmaz. Hətta neftçilərimiz sağ olsunlar, bu ağır şəraitdə nə qədər mücadilə bilirsiniz, Siyəzin eyni zamanda bir neft rayonudur. Qazma İşlər İdarəsinin 3 əməkdaşın su aparıb, mexanik Nurullah kişi dünyasını dəyişib, ikisi möcüzə nəticəsində sağ qalıb, ilişiblər ağaca, daşa, amma biri meyidin tapmaq olmayıb, artıq təsdiqlənib. Nə vaxt, bu gün olub mu? Bu gün, bəli, bu gün. Üzr istəyirəm, təzədən yenidən deyin o məlumatla bağlı. Rəsmi məlumat yayılıb mı? Rəsmi məlumat mən rəhbəri ilə, öz rəhbəri ilə, SOCAR-la da dəqiqləşdirmişəm, təsdiq etdilər. Çünki mənə dedilər, mənə səhih məlumatlar verirlər. Mən dəqiqləşdirmə məqsədinlə də öz vasitələrimlə, sonra da SOCAR rəhbəri ilə, bəzi şəxslərlə, şəxsi münasibətdə olduğum şəxslərlə əlaqəyə çıxdım. Dedilər, bəli, ölüm xəbəri təsdiqlənib bir nəfərin. Düz deyilsiz, mexanik vəzifəsində Nurullah kişi adlı biri. İndi yəqin ki, sizin efirində 2 nəfər səslənir, onu SOCAR da təsdiq edəcək rəsmi şəkildə. Hələ ki, rəsmi şəkildə açıqlanmayıb. Buradan bir ilk sizin verilişdə olsun. Allah rəhmət eləsin. Onlar hansı şəraitdə həyatını itiriblər? Sel şəraitində müəllim, Agın müəllim, sel şəraiti. Güclü gəlib sel. Hansı ərazidə olub onlar? Bu bizdə 2 sayılı qazma idarəsi var, mədən var yuxarıda, Zağlı deyilən ərazidir. Buranın relifi sərt, qalıq, dağlı bir ərazidir, çətin bir ərazidir. Yəni əsasən orada qazma işlərlə məşğul olurlar. SOCAR-ın tərkibindədir qazma işlər idarəsi. General direktor səhv eləmirəmsə Rəşad müəllimdir orada, Rəşad müəllimdir. Bəli, indi yəqin ki, siz soru versəniz və yaxud aidiyyatı üzrə mətbuat katibliyi ilə əlaqə saxlasanız, sizə təfsilatlı məlumat verəcəklər. 2 nəfər də yaralanıb. 2 nəfər evakuasiya olunub, təxliyə olunub. Amma şükür ki, onlar bəli, salamatdırlar. Və o xəstəxanaya vətəndaşlar təxliyə olunur, orada tibbi yardım göstərilir. Əzilə mi var, yoxsa həyəcandır, psixoloji yardım göstərirlər? Hər cürəsi əzilər, bəzi vətəndaşlar orasının müxtəlif layihələrin ağrımasından, digərlər psixoloji, xüsusən uşaqlara psixoloji müayinələr, psixologumuz Güldanə xanımın böyük zəhmətləri var, başda Nərgiz xanım olmaqla. Bunlarla söhbətlər aparılır, digər müayinələr, onlar isti qidalarla, isti geyimlərlə, hər cür şərait onlara yaradılır. Kimlər ki, istəyirlər evə buraxılmalar və yaxud qohum əqrəbaların evində, təbii ki, orada mümkün deyil yenidən qayıdıb yaşamaq, çünki ev suyun altındadır. Və öz istəklərlə, öz qohum əqrəbalarının evinə və onda digər belə təhlükəsiz yerlərə gedirlər. Tural bəy, kəndlərdə təqribən neçə metr hündürlükdə su qalxıb? Yəni, evin zirzəmisini mi basıbdır, yoxsa evin... Yox, tam evlər, tam
dama qədər. Çünki görüntüdən də sizə mən atmışdım, səhv eləmirəmsə. Orada evi su aparır. Bəzi hətta orada var idi ki, göstərilirdi ki, məsələn, iri şadmanlar, iri həcmli gəldiyi zaman kabinkaya qədər doludur. Yəni ki, su o səviyyə qalxır, hələ ki yolda. Siz düşünün ki, görünən tərəfdir də, elə yerlər var ki, çökəkdir, evlər görsənmir. Onlar tam şəkildə də dama qədər üstü örtülüb sular. Aydın. Və Tural bəy, təxliyə olunanların sayı təqribən nə qədərdir? Vallahi o barədə mənim məlumatım yoxdur, istəmirəm, yəni bilmədiyim bir məsələ haqqında fikir bildirəm, amma onu bilirəm ki, bu bir təbii fəlakətdir, heç kim arzulamaz. Və indi elə sizlə danışa-danışa rejissorumuz efirdən verəcək. Yəqin ki, polis işçiləri də, polis əməkdaşları da oradan insanları təxliyə edir. Bu görək haradır, hansı tərəfdir, üzr istəyirəm. Polis vətən uşaqları təxliyə edir oradan. Xaçmazda var Samir müəllim sağ olsun, var olsun, Xaçmazda rəisi Məcidov. Polisimizlə cəmaatımızın içərisindədir. Sonra Məhəmməd müəllim şahid oldu. Polis Şabranda vətəndaşları evləri tərk edin, suyun səviyyəsi, çayın səviyyəsi qalxır deyə xəbərdarlıq eləyirlər. Siyəzəndə də Xəqani müəllim rəisimiz sağ olsun. Mavinləri, Fəxri müəllimləri, Rövşən müəllimlər, bütün heyətlə hamısı ərazilərdədir. Cəmaatımızla bir yerdədir, sağ olsunlar. Allah polisimizi qorusun. Sağ olsunlar. Hər kəs ki, bu düzdür, hamı səfərbər olmalıdır. Hər kəs öz görəvin yerinə yetirməlidir. Amma mülki, dövlət, vəzifəli şəxslər olsun, sıravi vətəndaşlar olsun, hamısına təşəkkür edirik.